Sonra Dubayda, Birleşmiş Ərəb Əmirliklərində və bizdə və gələn dəfə yubiley COP30 konfransı da Braziliyada keçiriləcək. Bütün bunlar resurslarla zəngin ölkələrdir. Və əsas məsələ odur ki, və indiyəcən qeyd olunan 29 COP sırasında cəmi 2 nailiyyət əldə olunub və ən böyük nailiyyətin əldə olunması bizdə gözlənir, Bakıda gözlənir. Bu nədən ibarətdir? Bilirsiniz ki, sözlərdən işlərə keçmək çox çətindir və bu bütün dünyanın yenə də birliyini tələb edir. Azərbaycan ilk dəfə bizim COP29 maliyyə COP adlanır, Finance COP adlanır. Bu nə deməkdir? Bu deməkdir ki, indiyə qədər bütün dünya ölkələri iqlim hərəkatı ilə bağlı sözlər danışıblar. Amma hazırda Azərbaycan necə deyirlər, xalqın dili ilə desək, əlini daşın altına qoymağı, hər bir ölkənin zəhmət çəkib iqlim üçün maliyyə ayırmasını, təşəbbüsünü irəli sürüb.